Rusya Xaricişlər Nazirliyinin nümayəndəsi Maria Zaxarov isə deyir ki, Ukrayna prezidentinin qələbə planı NATO-nu Rusiya ilə birbaşa münaqişəyə itəliyir. Onun sözlərinə görə Zelenskinin planı Ukrayna xalqını fəlakətə sürüklüyür. O, NATO-nu ölkəmizlə birbaşa münaqişəyə itəliyir və bir daha Rusiya ərazisində silahların istifadəsinə icazə istəyir. Onun üçün bu şüarları yazanlar bunun nəyə aparıb çıxardığını bilirlər. Çünki Rusiya rəhbərliyi bir həftə əvvəl müvafiq bəyanatında mövqeyini aydın izah edib. Bu, Zelenskinin qələbə planı deyil. Bu, Ukraynanın və Ukrayna xalqının bədbəxtlik planıdır. Bütün bunlar növbəti dəfə pul qoparmaq və öz terrorçuluq qabiliyyətini nümayiş etdirmək məqsədi daşıyır.